Paşinyanın Paris sərgüzəşlərinin nəticələri özünü çox gözlətmədi. Yenə ənənəvi cığallığı ilə Macronun yazdığı ssenariyə dırnaqarası sadiq qaldı. Parisdə Frans 24 televiziyasına müsahibəsində Azərbaycanın sülh sazişinə daxil etdiyi 3 əsas prinsipi özünə sərf edən kimi təhrif edərək, rəsmi Bakını Ermənistanı Qərbi Azərbaycan kimi görməkdə ittiham edib. Üstəlik iddia edib ki, güya Azərbaycandan Ermənistana hücum ehtimalı var. Nikol Paşinyan hiss olunur ki, Azərbaycanla sülh sazişi imzalamasında maraqlı deyil. Onu öyrədirlər, onu belə desək yoldan da çıxarırlar. Azərbaycan əleyhinə bu tip açıqlamalar verir. Güya Ermənistan ərazi iddiamız var. Halbuki belə bir iddialar yoxdur. Biz nə deyirik? Deyirik, gəlin ərazi bütövlüyünün tanınması şərtilə sülh sazişi imzalayaq. Aslında bu Paşinyan da və Ermənistanın da xeyrinədir. Əgər qorxursa ki, torpaqlarını itirə bilər. Amma bunu etmir və bəhanə gətirir ki, güya Azərbaycanın torpaq iddialı var, Qərbi Zəngəzur güya ələ keçirəcəyi. Bizim Qərbi Zəngəzurun əsas iddiamız kommunikasiya xəttlərinin açılması ilə bağlıdır və bu 2020-ci il 10 noyabr bəyanatında da əslində əks olunub. Heç kəsə sir deyil ki, Paşinyanın bu cür manipulyativ açıqlamaları son zamanlar hərbiləşmə siyasəti aparan, 5 aya yaxın bölgədə davam edən sabitliyi pozan və əslində elə müharibəyə hazırlaşan Ermənistanın əsl niyyətini örtbastır etmək məqsədi daşıyır. Necə ki, sözü gedən müsahibədən heç bir gün belə keçmədən, fevralın 23-də Ermənistan silahlı qüvvələri Kəlbəcər istiqamətindəki mövqelərimizi atəşə tutaraq Paşinyanın cəfəng açıqlamalarını ifşa etdilər. Təəssüf ki, 2-ci Qarabağ müharibəsinin nəticələrini tez unudub. Sərhəddə də insidentlər artır. Sərhəddə insidentlərin sayı artarsa və Paşinyan il ərzində Azərbaycanla sülh müqaviləsi, sülh sazişi imzalamaqdan imtina edərsə, bu gələcəkdə bölgədəki vəziyyəti yenidən gərginləşdirə bilər. Biz bu sərhəd təxribatlarına da seyirci qalmayacaq. Bu artıqlaması da cavab veriləcək. Ermənistan ordusu indi elə vəziyyətdə deyir ki, bizlə müharibə apara bilsin. Yenə də onların başlarını əzəcəyik biz. Bunu çox təəssüf ki, Paşinyan hələ anlamaq istəmir. Hələlik Ermənistan Azərbaycanın 5 baza prinsipi əsasında sülh təklifini pozmaqda davam edir. İstisna edilmir ki, sülh sabotajının arxasında da Fransa dayanır. Amma işğalda olan 8 kəndimizin qaytarılması, Qərbi Azərbaycanların dədəbaba torpaqlarına qayıtması, eləcə də Naxçıvanla quru əlaqəmizin təmin edilməsi istənilən halda gerçəkləşəcək. Ya hərbi güclə, ya dinc yolla. Paşinyan da bunu anlamalıdır ki, qapı-qapı dost gəzmək xilas yolu deyil. Baxmayaraq ki, bizim nağılların sonunda həmişə kömək əli uzadılır, amma həm də nağıllarımızın sonu xeyrin şər üzərində qələbəsi ilə bitir.